Dəyərli dostlarımız, Xırdalan şəhərinin əla bir yerindən sizlərə 3 mərtəbə 5 otaqlı kupçalı 128 min manata mülk təqdim eləyəcəm. Mülkün ümumi üst fasadı ilə sizləri tanış eləyirik. Ön cərgədə yerləşir. Marşrut xəttinə və məktəbinə çox yaxın bir məsafədədir. Birinci mərtəbədə yerləşir mətbəx sahəsi, qaraj, sanitar qovşaq. İkinci mərtəbədə yerləşir mətbəx, 2 ədəd yataq otağı, sanitar qovşaq. Üçüncü mərtəbədə isə 3 ədəd yataq otağı, yataq otağının birindən eyvana keçid etmək də mümkündür və üçüncü mərtəbənin özünə məxsus sanitar qovşağı mövcuddur. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Sizlərdən xahişim odur ki, səhifəni bəyənib like etməyi unutmayın. Videolara da şərh yazarsınız zəhmət olmasa. Keçək evin daxili görünüşü ilə tanışlığa. Burada yerləşir evin qaraj sahəsi və sanitar qovşaq. Sanitar qovşaq sahəsidir. Qaraj sahəsi, mərkəzi giriş darvazası, ikinci mərtəbəyə qalxan pilləkən, kladovka sahəsi, birinci mərtəbə ümumi istipoldu və mətbəx sahəsi. İkinci mərtəbənin dəhlizindəyik. Yataq otaqlarına keçid xodu, mətbəx və pilləkənlər altı kladovka, sanitar qovşaq sahəsi. İstilik sistemi ümumi olaraq radiator vasitəsilə qızdırılır. Bütün otaqlarda birinci yataq otağı, mülkün qonaq otağı, ikinci mətbəx sahəsi, bütün pəncərələrin qarşısı tamamilə açıqdır. Üçüncü mərtəbəyə qalxan taxta pilləkənlər, üçüncü mərtəbədə 3 yataq otağı, bir sanitar qovşaq yerləşir. Böyük bir şəkildə dəhlizi mövcuddur. Üçüncü mərtəbənin üçüncü sanitar qovşaq sahəsi, üçüncü mərtəbəyə məxsus yataq otaqlarından biri, böyük kvadratlara malik yataq otaqları mövcuddur. Üçüncü mərtəbənin ikinci yataq otağı, bu yataq otağından eyvana keçid etmək mümkündür. Və sonuncu, üçüncü mərtəbənin üçüncü otağı. Səhifədə nömrəmiz aktivdir, əlaqə saxlayın, sağ olun, sağlıqla qalın.